qeyd etmiş yoxdur. Heç nə əlavə olunmadı və Cənab-ı Rumun da mərzəsi ilə bağlı, ümumiyyətlə onun fəaliyyəti ilə bağlı ictimaiyyətə geniş məlumat var. Hesab edirəm ki, biz onu əməkdaş edirik. Üzrə mən Aşbanın nümayəndə heyətində deyiləm, o detalları bilmirəm, amma ümumiyyətlə mənim Cənab-ı Rumunla bir işdə bir görüşüm olubdur. Milli Məclisdə də bir görüş zamanı biz çox maraqlı fikir mübadiləsi etmişik. Və düşünürəm ki, onun yanaşması sağlam yanaşmadır və bütövlükdə Azərbaycanla Aqromunun əməkdaşlığında mən hansı problem görmürəm. Bu bir prosedur gərəkdir ki, yenidən o məsələyə baxılsa və müddə uzadılsa, müddə uzadılır. Burada hər hansı bir siyasi çay axtarmağa gərək yoxdur. Çox təəssüf olsun ki, bu siyasi məhbus məsələsi tam şəkildə istismar olunur. Hər kəsin yəni yanında bir qolluq var və bu qolluqda istədiyi adamın adını ora salıbdır. Cinayət törətmiş, açıq şəkildə, necə deyərlər, bəzən terror hadisəsi törətmiş insanların adları var. Biz bunlar mənsəb edirəm ki, artıq manipulyasiyadan başqa bir şey deyil. Və oradan da özünə hörmət edən qeyri-hökumət təşkilatı, hüquq müdafiəçisi bu məsələdə manipulyasiya yol verməməlidir, bu mövzunu istismar etməməlidir. Hesab edirəm ki, Azərbaycan siyasi məhbusu yoxdur. Azərbaycanda sadəcə olaraq bəzi qrupların, bəzi hüquq müdafiə təşkilatlarının siyasi məhbus adı altında bu gün özlərini necə deyirlər, təbliğ etmək, öz maraqlarını güdmək cəhdi var. Bu da təəssüfsiz doğru və düşünürəm ki, bunun da həlli heç bir halda bu bundan ibarət deyildir. Və ümumiyyətlə, bu gün o siyahıya salınmış məhbuslar və onların yaxına bilməlidir ki, onların adlarının bu formada beynəlxalq təşkilatlara təqdim olunması heç də onların xeyrinə deyildir. Və onların bu gün bəlkə də bu vədgər formada azadlığa çıxma şansı daha böyükdür. Nəinki Azərbaycana müəyyən formada təzyiq ya baskı etməklə ona nail olmağa cəhd edənlərin bugün qarşıdan qoyduqları məqsədin aliliyi. Bu hesab verən doğru deyil. Ümumiyyətlə, təcrübə göstərdi ki, Azərbaycanın güc dilində təzyiqlə danışmaq faydası yoxdur. Əgər kimsə siyahı hazırlayır, verirsə, onların hamısının azad olması, bu sadəcə gülünç doğru. Belə şey ola bilərmi? Siz təsəvvür edə bilərmi? Bu gün mən hüquq müdafiəçiyəm. Götürüm ağzıma gələn adları yazım ora. 20-30-40 dəfə deyim ki, bu prezident azadır. Belə bir dövlət olurmu? Belə bir hüquqi sistem olurmu? Belə bir əf institutu olurmu? Niyə onlar demirlər ki, indiyə qədər onların təklif etdiyi siyahı üzrə nə qədər adamlar azadlığa buraxılıbdır? Amma necə buraxılıbdır? Onun üçün müəyyən bir hüquqi əsas olmalıdır. Elə adamlar orada siyahı salıblar ki, onlar hələ məhkəməsi tam başa çatmayıbdır. Onlar hal-hazırda qaldırdıqları deməli, şikayətlər növbəti instansiya məhkəmələrində, apellyasiya məhkəmələrində müzakirələrdir. Əgər məhkəmənin bugün qanunu qüvvəyə minmiş hökmü yoxdursa və bu əf haqqını əsaslanmənin maddələrini tənzimləmişsə, necə onların əfi olması həyata keçirilə bilər? Yəni, bunun arasında yəqin ki, bir qalaca hüququ bilən, açıq bu məsələdə xəbər olan adamlar var. Məhəmmi şəxslərə heç bir etirazım və iradım yoxdur. Onları mən hörmət edirəm, şəxsiyyətlərinə böyük hörmətim var. Amma bütünlükdə yanaşmanın özündə mən obyektivliyi görmürəm, əgər bunu yumuşaq ifadə etsək. Ona görə düşünürəm ki, bu institut mütləq şəkildə vətəndaş cəmiyyət institutları ilə, vətəndaş cəmiyyəti qurumları ilə yaxın əməkdaşlıq edib və bunu üçün edəcəkdir. Sadəcə olaraq burada niyyət xoş olsun. Burada qaldırılan məsələlərin müəyyən mənada obyektivliyi olsun. Burada bugün hər hansı bir belə deyək, ictimai siyasi prosesdə iştirak edən adamın törətdiyi cinayətə görə cəzə verilməsi böyük bir rezonans doğurur və dərhal onu siyasi və ictimai fəaliyyətlə bağlıdır. Bəyən belə çıxır ki, həmin adamlar cinayət törədə bilməzlərmi? Həmin adamların bugün onları qaldırılan iddialar doğrudanmı tamamilə yanlışdır? Əgər yanlışsa, buyursunlar Avropa İnsan Hüquqları Məhkəməsinə müraciət etsinlər. Artıq bu hüquq müstəvisidir, məhkəmə müstəvisidir. Mən bugün məhkəmənin adından əlbəttə ki, danışa bilmərəm.